Adın, ata adının və soyadın dəyişdirilməsinin dövlət qeydiyyatına alınması qaydası dəyişib. Ancel.az xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı Ailə Məcəlləsinə dəyişiklik edilməsi barədə qanunu təsdiqləyib. Məcəlləyə edilmiş dəyişikliyə əsasən, ərizə əsasında adın, ata adının və soyadının dəyişdirilməsi, vətəndaşın seçdiyi məhkəmə qətnaməsi əsasında dəyişdirilməsi isə bu barədə qətnamənin çıxarıldığı yer üzrə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurumda dövlət qeydiyyatına alınır. Adın, ata adın və soyadın dəyişdirilməsi barədə məhkəmənin qətnaməsi qanunu qüvvəyə mindikdən sonra həmin qətnamədən çıxarış dərhal hakim tərəfindən gücləndirilmiş elektron imza ilə təsdiqlənərək elektron məhkəmə informasiya sistemi vasitəsilə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurumun informasiya sisteminə ötürülür.